Mərkəz Seçki Komissiyasının bugün keçirilən iclasında fevralın 9-unda keçirilən Milli Məclisə seçkilərlə əlaqədar daxil olan daha bir neçə müraciətə baxıldı. İclasda 38 saylı Nizami II Gəncə, 97 saylı Göranboy Ağdam Tərtər, 51 saylı Qusar və 108 saylı Axstafa seçki idarəsindən daxil olan müraciətlərə baxıldı və müzakirələr nəticəsində müraciətlərin araşdırılması üçün Dairə Seçki Komissiyasına göndərilməsinə qərar verildi. 30 saylı Suraxanı 1-ci seçki idarəsi İçindən daxil olan şikayət və müraciətlərə baxıldı. 12, 14, 16, 18 və 1 saylı seçki məntəqələrində qanun pozuntuları aşkarlandığından bu məntəqələrdə səs vermənin nəticəsinin etibarsız sayılması qənaətinə gəlindi. 47 saylı Mingəçevir seçki idarəsindən daxil olan şikayətlərə də baxıldı. Mərkəz Seçki Komissiyası müraciəti müzakirəyə çıxardı və şikayətin qismən təmin edilməsi ilə bağlı qərar qəbul edildi. Qərarda 9, 17 və 21 saylı seçki məntəqələrində səs vermənin nəticələri etibarsız sayıldı. Həmçinin iclasda 90 saylı Ağdaş seçki idarəsindən daxil olan şikayətə baxıldı və 6 və 7 saylı seçki məntəqələrində səs vermənin nəticələrinin etibarsız hesab edilməsi ilə bağlı qərar qəbul edildi. Başqa təklif yoxdur.